Mənbənin son nəticədə mədəyə bağlayan, qırılmaz bir əlaqə olan təchizat zənciri məhsulu lazımi miqdarda, doğru yerdə və doğru zamanda istehsal etmək və yaymaq üçün təchizatçıları, istehsalçıları, anbarları və mağazaları əlaqələndirmək üçün istifadə edilən yanaşmalar toplusudur ki, bu əlaqələndirməni dayanıqlı edən əsas amil iqtisadi ədalətin qorunmasıdır. Təchizat zəncirinin son halqası müştəridir. Ona görə də zəncirdəki bütün digər halqalar ona nəzərən və onu razı salmaq üçün yerini alır. Keçmişdə biznesin ətrafında baş verən hadisələr, biznes daxilində baş verən mühəndislik, marketing, istehsal, satış və maliyyə kimi fəaliyyətləri idarə etmək üçün hazırlanan strategiyalarla müqayisədə həmişə ikinci dərəcəli sayılırdı. Günümüzdə isə şirkətin öz xarici mühitinə baxmaq bacarığı, xüsusən də şəbəkə birliyini görmək qabiliyyəti, effektiv fiziki resurslara və bazar dəyərinə çatmaqda mühüm rol oynayır. Bugün müəssisələrin tədarük zəncirinə diqqət göstərməsinin əsas məqsədi biznes xərclərini azaltmaq və təchizat proseslərini təkmilləşdirmək üçün əlavə resurslar axtarmaq və öz tədarükçülərini yeni və fərqli vasitələrlə təmin etməkdir. Bugünün ən yaxşı biznes şəbəkələri öz təchizat zəncirlərində eyni idarəetmə və texnoloji yanaşmaları tətbiq edirlər ki, bu da təchizat zəncirini yaradan logistik saxlama, satın alma, müştərinin idarə edilməsi, məhsulun inkişafı və maliyyə funksiyaları kimi bütün prosesdə israfçı hərəkətlərin qarşısını alır. Bugün internetə əsaslanan informasiya texnologiyalarının tətbiqi nəticəsində şirkətlər öz təchizat zəncirlərinə rəqabət üstünlüyünün vacib şərti kimi baxır. Elektron ticarətin inkişafı ilə təchizat zəncirləri keçmişdə mühüm olmayan bir çox yeni bazarlara çıxış imkanı əldə edərək qlobal əhəmiyyət daşımaqdadır.